canını sağlasın. Allah şehitlerimize rahmet eylesin. Gazilerimize can sağlasın. Şehiden alın. Karşınızda baş eğelim. Biz Respublikamızdan, torpağımızdan kenar yaşasak da kalbimiz, yüreğimiz burayınlandır. Biz buradan uşak vakti gitmişik ve biz gedenden sonra menfur düşmanların bütün dünyanın Azerbaycan'ın başına getirdiği bütün o belaların sahibi olmuşuz. Kırakta olanda bize başka cüre bakırlar. Kırakta olanda bize parmakla gösterirler başka cüre. Ama indi Allah rahmet eylesin şehit. Bunların sayesinde devletimiz de, milletimiz de, Ali Başkomandanımız da dünyaya numune. Azerbaycan ordusu yegane ordudur ki 44 güne 23 saat 43 saniye dünyaya kişilik dersi keçib. Bu anaların evlatlarıdırlar, bu torpağın evlatlarıdırlar. Biz başka bir yere gedəndə biz Azerbaycanlı deyib dururduk, çığırırdık, bağırırdık, eşidilir sesimiz yok idi. Ali Başkomandan sayəsində, İlham Əliyev kimi dünya siyasetçinin sayəsində torpağımızı, vətənimizi tanıdılar. Yaşasın Azerbaycanımız, yaşasın Türk dünyamız, yaşasın Erdoğan, İlham kardeşliği ve bütün dünyanın atom bombası, nüve bombası, nötron bombası olduğuna bakmayarak bizim Azerbaycanımızın gayreti var. Bizim gayretimizden, bizim yumruğumuzdan, bizim devletimizden, bizim milletimizin, bizim askerimizden dünyada yoktu. Hamımızın karşısında baş eğirik. Xaricdə yaşayan bütün Azərbaycanlılar adına sizin hamınıza minnətdarlıq bildiririk. Allah hamınıza var eləsin, torpağımızı, millətimizi, dövlətimizi qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Mən hər yerdəm. Mən o gün bir yoldaş var, o danışır, deyir mən Rusiyada bir söhbət olmuşdu. Orada mən danışanda dedilər ki, sən nə danışırsan? Torpağınız əsarətdədir, sən burada Rusiyadan danışırsan. Dedim, bə indi nəsən burada? Dedi, indi bilet almışam, gedirəm həmən adamların yanına. Deyim ki, Azərbaycanı görürsünüz, 44 günə nə günə qoydu sizi. Bax, bu oğullardır. Bu igid qəhrəman oğullardır ki. Bax, bu balanın atasıdır ki. Balası qaldı, atası getdi, torpaqları azad elədi. Bir ömür boyu başı həmişə uca olacaq. Və indi axundumuz buyursun şəhidimizin ruhuna. Dua oxusun.